Mən sizə nəzərinizə bir şey çatdırmaq istəyirəm. Hal-hazırda bu 201 kuza 190 dediyimiz, yəni el arasında. Bu təxminən bir neçə ay bundan qabaq bu sürücümüz özü başına nələr gəlib bir dənə desin, siz də dinləyin ki, nəyə görə bunu istədim ki, siz də biləsiniz ki, sizin avtomobillərdə də belə bir problem, belə bir uzun müddətli yaşanarsa, siz də bunlara diqqət eləyin ki, problemlər yaşamayasınız. Salam qardaş. Salam. Neçə ay bundan qabağa saxlayıbsınız bu maşını? Təqribən yanvar ayının ortalarında. Aha. Maşını sağlam vəziyyətdə gətirib qapıda saxladım. Yəni xoddanırdı, saat kimi maşın işləyirdi. Heç bir problemi yox idi. Heç bir problemi yox idi maşında. Bir dəfə xoddanırdı. Aha. İşimlə əlaqədar Rusiyaya getdim, qayıtdım, gəldim. Nə qədər müddətə? 4 ay, 4 ay təqribən. Yanvar ayının ortasından. Aha, getdi. İndiyə qədər, yəni düşünə qədər. 2 dənə akkumulyator öldü, yəni maşın xoddanmadı, yəni xoddatmadı. Mən də evakuatoru qoyub gətirmişəm. Gətirsiniz bura. Hə, burada nə yaxşı evakuatorla gəlibdir. Mən sizə bunun açıqlamasını verim ki, yanacağın tərkibində olan aktan ədədi tamamilə uçubdur. Biz də bir neçə yoxlama metodlarından istifadə elədik. Şamları açdıq vaxt ki, tamamilə suyun içərisindədir. Demək olar, yanacaqda aktanın keyfiyyəti, aktan təmiz uçubdur bu avtomobildə. Təxminən 4 aya bu uçursa, elə avtomobillər var ki, aeroportlarda ya elə yerlərdə saxlayırlar ki, gedirlər 4 ay, 5 aydan sonra gəlirlər, avtomobil işə salırlar, işlədirlər. Yəni bu da qəti qadağandır bunları eləmək. Əgər avtomobil 3 aydan artıq qaldısa, yanacaq çənində ya bilirsinizsə nə vaxtsa gedib qaydasınızsa, yanacaq çənin içərisində həddən artıq az yanacaq saxlamaq lazımdır. Qayıtdıqdan sonra üzərinə yeni benzin vurmaq lazımdır ki, bu işləsin. Amma pollu bak eləyib siz haradasa avtomobili evdə və yaxud da ki parkinglərdə saxlayıb gedib gəlirsinizsə, siz də bu hallarla problemlə qarşılaşacaqsınız. Bunu tamamilə benzinini çəkdik, çıxartdıq, yeni benzin töktük, demək olar mühərrik bir dəfə starter verməklə işə düşdü, hər şeydə qaydasında. Yanacaq əgər 3-4 ay keçdisə, tərkibindəki aktan ədədi tamamilə uçmağa başlayır. Və bir də biz sizə bir şey nəzərinizə çatdırmaq istəyirəm. Hal-hazırda bu avtomobildə yudurtmadan qoyub gedib beləncənə Rusiya, sonra gəldikdən sonra təkərləri içərisinə baxasınız, hər yerdən çatlayıbdır. Yəni bu təkərlər də bugünkü gündə tam yararsız sayılır. Bunu nə eləmək lazım idi? Avtoyucu da tamamilə avtomobili yudurtmaq lazım idi. Yudurdan kimi də aparıb saxlamaq olmaz. Bir neçə kilometr sürdükdən sonra aparıb parkinglərdə və yaxud da ki evdə, qarajlarda saxladıqdan sonra demək olar ki, bu avtomobil daha da uzun ömürlü olar və sizin də belə əziyyətlər verməz.